Qarabağ münaqişəsinin tərəfləri 200 nəfərin meytinin mübadiləsini həyata keçiriblər. Bu barədə Beynəlxalq Qızıl Xaç Komitəsinin prezidenti Peter Maurer bildirib. Onun sözlərinə görə komitə bu istiqamətdə səylərini davam etdirəcək. Təşkilatın Dağlıq Qarabağdakı fəaliyyətinin prioritetləri məcburi köçkünlərə kömək etmək, həlak olanların meytlərini çıxarmaq, həmçinin mümkün danışıqlara və mübadiləyə hazırlaşmaq üçün əsirləri ziyarət etməkdir. Peter Maurer bildirib ki, Rusiya sülh məramlıları və Beynəlxalq Qızıl Xaç Komitəsinin iştirakı ilə tərəflər meytləri çıxarmağa və mübadilə etməyə başlayıblar. Son məlumatlara görə artıq 200 meyt mübadilə olunub. Biz səylərimizi göstərməyə davam edəcəyik deyə Beynəlxalq Qızıl Xaç Komitəsinin prezidenti bildirib. Xatırladaq ki, Peter Maurer bugün Moskvada Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla danışıqlar aparacaq. Turan Ədalət, Baku TV.